Məqəhbədən belə, ondan sonra Siqandan belə, nə bilim, Dilənçidən belə dedi. Dedim, cənab başçı, Qarabağda döyüşmüşəm, dedi, daşıcağıma gəl Bir xeylə bundan əvvəl getmişdim icra hakimiyyətinə, mənə yardım eləsin, köməklik eləsin. Mənim üstümə hücum çəkdi, vurmaq istədi, qoymadılar. Sabirabad rayonunda yaşayan Qarabağ döyüşlərinin iştirakçısı olmuş Məmmədova Gülnaz kanalımıza video müraciət edib. Kirayədə yaşadığını bildirən xanım qazi sosial problemlərinə görə rayon icra hakimiyyətinə müraciət edib. Lakin icra başçısı Sıraqəddin Cabbarov qazini küçə söyüşləri ilə təhqir edib. Hər yerdən əli üzülən qazi xalqdan və mediyadan kömək istəyir. Daha ətraflı video reportajda. Məqəhbədən belə, ondan sonra Siqandan belə, nə bilim, Dilənçidən belə dedi. Dedim, cənab başçı, Qarabağda döyüşmüşəm, dedi, daşıcağıma gəl döyüşmüşəm. Bir xeylə bundan əvvəl getmişdim icra hakimiyyətinə, mənə yardım eləsin, köməklik eləsin. Mənim üstümə hücum çəkdi, vurmaq istədi, qoymadılar. Mənim bu dərdimi ictimailəşdirin. Kirələrdə qalıram, 4 il Qarabağda canımı qoymuşam. Kirələrdə qalıram, 2200 manat kira pulum qalır. Ondan sonra yol süpürürəm gecə, yoxlaya bilərsiniz hamısın. Bu da mənim vəsiqəm. Müharibə 80 manat mənə pul verilir, vəssalam. Mən dərdimi kimə deyim? İcra hakimiyyəti deyir, mənə demə. Mənlik görsəm və mən hara gedim, kimə deyim dərdimi? Qalmışam 7 baş küflətlə küçələrin düzündə. Niyə? O vaxtı mən Qarabağda vuruşanda siz haradaydınız? İndi mənə dastan oxuyursan sən. Buralara gəlməginə polis çağırın, aparsın, nə bilim mən araşdırsın. Elə bir adam döymüşəm, adam öldürmüşəm. Neynəmişəm mən? Gəlsin polis aparsın məni. Polis aparır məni, neynəyəcək? Mən polislə qorxudur. Heç kəsdən qorxmuram Allahdan başqa. Çünki hesad eləməmişəm. 65 yaşım var. Birinci Qarabağ müharibəsində 91-ci ildə gedib 95-ci ildə gəlmişəm, əlimdə vəsiqəm. Müharibə veteranıyam. Mənə heç kim hesad eləmir. Gecələr küçə süpürürəm. Gözümün biri kör olub. Ürək problemim var. Və mən hara müraciət edim, kimə eləyim? İctimailəşdirginə, başvura dolanım. Sıracətdim mənə ot qoyub. Mənə deyir gəlginə nizmə, bir il ərzində 50 manat yardım yazıblar, 50 manat. Mən 50 manata neyə bilərəm? Mən elə 300 manat su pulum yazıb. Qazım yazıb. Mən nə qayrım, hara gedim? 2200-dən yuxarı mən kira pulumdur. Gedim kimə yalvarım, kimə deyim? Getdim Xoşgədam xanım qəbul eləmədi mənə. Mən hara getməliyəm, sənə qurban olum, baş şuva dönüm. Xahiş edirəm, mənə siz köməkli geliyin. Qabaqcadan sizə öz təşəkkürümü, minnətdarlığımı bildirirəm. Sabirabad rayonunda, Heydər Əliyev prospektdə. Bina 5 mənzil onda yaşayıram, ailəmlə bir yerdə, balalarımla. Nə qayrım oğluma deyim, gedə uğurluq elə, aram baş kəs, gətməyə pul ver. Nə qayrım mən, hara gedim, bu nəfəsim, danışıram, nəfəsim çatmır. Hara gedim mən, xahiş edirəm, mənə köməkli geliyin. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.